Kaç hafta emdi? 30. hafta. 30. hafta. Demek 7 aylık hamile hanımdır. 39 yaşı var, demek ki 40'a yakın yaşı var. Ve biz bu hanımı daha önce, 2 yıl evvel ameliyat eləmişik, lazerle ameliyat eləmişik. Hemen lazerle ameliyat ederken her iki ayağın arka hissesinde küçük deraltı venalar deyirik. Ölçüleri təxminən 1 cm'ye yakın olan damarlardır. Ve 7-ci ayda hamilədə xanım təkrar yaxınlaşıb bizə, ayağında təkrar damarların izlənməsinə görə. Bak, bu mavi damarları izləyirsiniz, buradakı damarları izləyirsiniz. Xanım narahatdır ki, bu damarlar sağlamlıq baxımından problem yarada bilər deyə. Arxanı söyləyin. Bizim əməliyyat elədiyimiz damar, hansı ki hər iki ayağın arxasında kiçik dəraltı vena deyirik, həmin damarlar əməliyyat eləmişik, ölçüləri 1 cm idi. Bugün artıq hamiləlikdən bir daha deyirəm, təxminən 7-ci aydır və Doppler edip baxanda neyi müşahidə edirik? Burada gördüyümüz dəraltı kapiyar səviyyəsində olan genişlənmiş damarlardır. Bunlar hamiləlik üçün normal bir haldır. Eyni məsələn, sağ ayağında yenə də əməliyyat elədiyimiz kiçik dəraltı verilir. Burada 8-9 milli olan damar idi. Tamamilə sorulub, aradan qalxıbdır. Əgər biz bu xanımı əməliyyat etməsəydik, bu 2 il öncəki 1 cm'lik damarla hamilə qalsaydı, bəli, bu adam kifayət qədər əziyyət çəkəcək. Bugün isə bu problem tam yoxdur, təkrarlanmayıbdır və burada gördüyümüz mavi damarlarımız yalnız estetikadır, sağlamlıq baxımından qətiyyən problem yaratmayıbdır. Necə ki, bir xanımın hamiləlik müddətində qarnın həcmi böyüyərsə, o cümlədən uşaqlıq böyüyəcək, sülvəzləri böyüyəcək və s. eyni qaydada biz kapriyar səviyyəsində bu genişlənməni görəcəyik. Bu xəstəlik deyil, estetik bir problemdir ayaq damarları üçün. Sağlamlıq problemi isə tam olaraq aradan qalxıbdır və əgər bir daha deyirəm, biz bunu erkən dövrdə vaxtında aradan qaldırmasaydıq, bugün bir faciə ilə qarşılaşardıq. Sözün həqiqi mənasında bu damar kifayət qədər böyüyər, xəstədə tromblaşma, tromboflebit dediyimiz fəsadı yaratma ehtimalı artardı. Bugün isə xəstə artıq 7-ci aydır, xəstəyə damar corabı belə təyin etməyə ehtiyac yoxdur. Bir daha deyirəm, çünki ana damar səviyyəsində heç bir problem yoxdur, yalnız dəri səviyyəsində olan kapiyarlardır. İnşallah 6 aydan sonra, yəni hamiləlik bitəndən 6 ay sonra onlar öz-özünə ciddi şəkildə azalacaqdır. Yerdə qalacaq nə kapiyarlar varsa da onlara skleroterapiya dediyimiz iynə ilə dərman vurmaq prosedurunu icra edəcəyik.